Azərbaycanda ilk olan dəyərli izləyicilər 100 litrlik qazanın atdığı borusu ilə, qara paslamaz borusu ilə birgə qazan dəstini gətirdim sizlərə. Bu bağ evinizdə, həyətlərinizdə, restoranlarınızda, yəni bunu qardaş qoyursan bağ evə, həyətvə, yəni qonağı o tüdo qarşılayırsan. İstəyirsən içində az yemək bişir, istəyirsən çox bişir. Maşallah bir dənə abiyon var. Bu bunun külqabısıdır. Külqabısının da böyüklüyünü çək. Əlavə olaraq tədbirlərə, məclislərə Özbəkistandan gəlmiş, baxın Made in Özbəkistan. Əlavə olaraq da Davr Metal zavodunundur. Bax yanların qulpu, metalın qalınlığı. Yəni buna söz yoxdur əlavə edilməyə. Burası isə dəyərli izləyicilər, promoy dəmirgəl, dəmirdən sonra isə baxın bax belə əlavə boru düzəltdirmişik. Sırf zavod istehsalıdır. Üzərində dəyərli izləyicilərimiz Nerjavikadan olan baxın belə çömçəsi, əlavə piknik şopun kömürü, bıçağı, hədiyyələr çoxdur, çeşid çoxdur, amma bundan bir dənədir. Ona görə də yaxınlaşıb da əldə edə bilərsiniz. Son bir ədəddir. Bilirəm ki, bu reklamı çəkəcəm. Hər kəs yığacaq ki, qardaş, bu dəsti mənə göndər. Amma bir nəfərin olacaq. Gecikməyin. Yığın bunu göndərin birbaşa ünvana. Qulluğuzdayam, xidmətinizəyəm. Bir dənə gözəlliyə bax.